Salam əziz müəllimlər, şagirdlər və valideynlər. Gəlin bu günləri atdığım sınavın birlikdə izahına baxaq. Gəlin görək, birinci sualımızda bizə nə deyir? Dərzi sexində birinci gün 98 metr, ikinci gün 42 metr parça işlədilərək eyni köynək tikildi. İkinci gün birinci gündəkinə 8 köynək az tikilmişdirsə, 2 günə cəmi neçə köynək tikilmişdir? Bax, birinci günü verilənləri yazaq bura. Birinci gün nə qədərdir? 98 metr. Bəs ikinci günə nə deyir? İkinci gün isə deyir ki, 42 metrdir. Biz gəlin bunların fərqini tapaq. Görək nə baş verdi ki, ikinci gün, birinci gündəkinə 8 köynək az tikilib. Bax, bunların fərqini taparıq. 98-dən çıxarıq bu 42-ni. Yerdə qalacaq 56 metr. Deməli, ikinci gün, birinci gündəkindən 56 metr az istifadə olunduğuna görə 8 köynək də az tikilib. Bu 56 metrə 8 köynək az tikilibsə, gəlin görək bir köynək nə qədər parça istifadə olunub. Onda 56-nı bölərik 8-ə. Görərik ki, bir köynək üçün 7 metr parça istifadə olunub. Bəs bizdən nə soruşur? 2 gündə cəmi nə qədər köynək tikilmişdir. Biz də bunu tapanda 2 günə cəmi nə qədər parça istifadə olunduğuna baxırıq. Birinci gün 98-dir, ikinci gün isə 42 metrdir. Onda bu 98 ilə 42-ni toplayarıq. Görək ümumilikdə nə qədər parça var. Bax 98-in üzərinə gələrik buradakı 42-ni. 98-in də üzərinə bu 42-ni gələndə bu deyiləcək 140. Deməli, 2 günə cəmi 140 metr parça istifadə olunub. 140 metr parçadan nə qədər köynək tikilər? Bir köynəyi də tapmışdıq, axı 7 metr parça istifadə olunurdu. Onda bax, bu 140-ı gətirib bölərsiniz 7-yə. Görəcəksiniz ki, 20 dənə köynək tikilmişdir. Cavabımız olacaq neçə? 20 dənə, bu da B variantında verilmişdir. Bu oldu birinci sualımız. İndi baxaq, ikinci sualımıza lövhəni təmizləyək. Baxırıq ikinci sualımıza. İkinci sualda nə deyir? Məktəbdə birinci sinifdə 354 şagird, ikinci sinifdə bundan 3 dəfə az, üçüncü sinifdə birinci sinifdəkindən 6 dəfə az şagird təhsil alır. Birinci, ikinci, üçüncü sinifdə cəmi neçə şagird təhsil alır? Bax, bura yazırıq birinci sinif, bura yazırıq ikinci sinif, burada yazırıq üçüncü sinif. Məktəbdə birinci sinifdə 354-dür. Bax, bunu qabağına yazırıq 354. İkinci sinifdə bundan 3 dəfə az. Dəfə az deyəndə bölmədən istifadə eləməliyəm. Yəni 354-ü gətirib bölməliyəm neçəyə? 3-ə bölməliyəm. 354-ü də gətirib böləndə 3-ə bu eləcə 118. Bu da oldu ikinci sinif. Bəs üçüncü sinifdə nə deyir? Üçüncü sinifdə birinci sinifdəkindən 6 dəfə az şagird təhsil alır. Birinci sinifdə də 354 idi. Bu 354-dən nədir deyir? 6 dəfə az. Dəfə az yenə bölmədən istifadə etməliyəm. 6-ya bölməliyəm. 354-ü də gətirib 6-ya böləndə 59 eləyəcək. Biz indi hər bir sinifdə təhsil alan şagirdlərin sayını tapdıq. 354 birinci sinifdəkilər, 118 ikinci sinifdəkilər, 59 da üçüncü sinifdəkilər. Biz axırda bunları nə etməliyik? Cəmləməliyik ki, görək 3 sinifdə cəmi neçə şagird təhsil alır. Yəni 354 birinci sinifdəkilər, üstə gələk 118 ikinci sinifdəkilər, üstə gəl 59 üçüncü sinifdəkilər. Toplasam bu deyiləcək 531. Deməli, nə qədər şagird təhsil alır? 531. Bu da variantlarda qeyd edilmişdir. A variantı doğru cavabımızdır. Bu haqda danışdıq. İndi baxaq növbəti sualımıza. Görək növbəti sualda bizə nə deyir burada. Üçüncü sualımızdan davam edirik. Üçüncü sualda da bizə deyir ki, uzunluğu 35 metr olan dirək üzərində ilbiz hər gün 3 metr yuxarı qalxır, 1 metr aşağı inir. Bu dirəyin ən aşağısından hərəkətə başlayan ilbiz neçə günə dirəyin sonuna çatar? Bu ilbiz, qarışqa məsələlərində bir dənə ümumi qaydamız var idi. Hündürlük çıxılsın enmə, bölünsün, qalxma çıxılsın enmə. İndi bunlar nə deməkdir? Bax, birinci yazmışıq hündürlük. Hündürlük ümumi uzunluqdur da, yəni aşağıdan yuxarı nə qədər qalxmalıdır? Hündürlüyə baxıram neçədir? 35-dir. Sonra üzərində ilbiz hər gün 3 metr yuxarı qalxır. Qalxma bura neçədir? 3-dür. Enmə neçədir? Enmə də 1-dir. İndi gətirək yazaq hər birisinin yerinə. Bax, hündürlük 35-dir. Yazdım. Çıxılsın. Enmə neçədir? 1-dir. Bölürəm. Qalxma neçədir? 3-dür. Çıxılsın. Enmə də 1-dir.
35-dən 1 çıxsam 34 qalacaq, bölünsün. 3-dən də 1 çıxsam 2 qalacaq. Bu da bərabərdir 17-yə. Demək, neçə günə gəlib çıxar? 17 günə gəlib çıxar. Bilər, buradakı düzgün cavabımız olacaq 17. Bu da oldu buradakı məsələmiz. Vaxtı danışdıq, indi baxaq növbəti məsələmizə. Baxırıq 4-cü sualımıza. Avtomobil cəmi 336 kilometr yol getməli idi. O yolun 2də 1 hissəsini birinci gün, birinci gündəkinə 8 dəfə az ikinci gün, ikinci gündəkinə 5 dəfə çox üçüncü gün getdi. Nə qədər yol qaldı? Bax, ümumi yolumuzu yazırıq. Bax, yol nə qədərdir? Yolu ümumi veriblər 336. İndi yazıram bura birinci gün. Birinci gün nə edib? 2də 1-in gedib. 2də 1 nədir? 2də 1 ədədin yarısıdır. Hər hansısa bir kəmiyyətin 2də 1 deyiləndə biz onun yarısını nəzərdə tuturuq. Yəni birinci gün nə edib? Bu 336-nın yarısını gedib. Mən də 336-nı bölməliyəm 2-yə. Bölək 2-yə. 336-nı 2-yə böləndə 168 edəcək. Bu oldu nə? Birinci gün getdiyi yol. İndi ikinci gün nə idi? İkinci günə baxırıq. Deyir ki, birinci gündəkindən 8 dəfə az ikinci gün getdi. Yəni, bax, birinci gündəki 168 idi. Bu 168-dən 8 dəfə az. Bölməliyəm 8-ə. 168-də gətirib böləndə 8-ə, bu deyiləcək 21. İndi üçüncü günü yazırıq. Üçüncü gün nə qədər gedib? İkinci gündəkindən 5 dəfə çox üçüncü gün getdi. Bax, ikinci gün getdiyi 21-dir. Bu 21-dən nə edib? 5 dəfə çox gedib. Vurmalıyam 5-ə. Çünki bizə burada deyir ki, ikinci gündəkindən 5 dəfə çox üçüncü gün getdi. 21-i də vuranda 5-ə, bu deyiləcək 105. Mən hər gün getdiklərini tapdım burada. Baxın, birinci gün getdiyi oldu 168, ikinci gün getdiyi 21, üçüncü gün getdiyi 105. Bu getdiklərini toplayaq. Görə nə qədər yol gedib? 168, üstə gələk 21, üstə gələk 105. Getdiyi yolların cəmi tapacam burada. Nə qədər yol getdiyini tapıram. 21 ilə toplasam, bir də 168 gəlməliyəm üzərinə. Bu deyiləcək 294. Deməli, nə oldu? Bu 294 kilometr yol gedib. Bəs ümumi nə qədər yol getməli idi? Ümumi yolumuzu əvvəldə neçə işarələmişdik? İşarələmişdik ki, 336 idi. Məsələnin özündə də veribmişim. Ümumi yol 336 idi. Bu 336-nın 294-ün gedibsə, bəs nə qədər yolu qalıb? Bizdən də o soruşulur da. Onu da gətirərəm 336-dan 294-ü çıxaram. Yerdə qalacaq 42. Deməli, nə olub? 42 kilometr yolu qalıb. Cavabımız olacaq 42. Bu da deməli, D variantında verilmişdir. Belə, bununla da danışmış olduq. İndi baxaq növbəti sualımıza. Görək növbəti sualda bizdən nə istəyir? Baxırıq 5-ci suala. 5-ci sualda nə deyir? İki uşağın yaşları cəmi 4 il sonra 36 olacaq. Uşaqlardan biri digərindən 6 yaş böyükdür. Böyük uşağın yaşını tapın. Bax, buraya yazırıq. Tutaq ki, böyük uşaq, burada yazırıq kiçik uşaq. İkinci cümlədə nə deyir? Uşaqlardan biri digərindən 6 yaş böyükdür. Mən kiçik uşağı bilmirəm ki, buna deyirəm x. Onda böyük qardaş buna nə olacaq? Böyük uşaq buna nə olacaq? 6 yaş böyük olacaq. Deyəcəm, x gələk 6. Qayıdıram birinci cümləyə. İki uşağın yaşları cəmi 4 il sonra 36 olacaq. İndi 36 deyil, ha. 4 ildən sonra 36 olacaq. 4 ildən sonra nə hadisəsi baş verəcək? Bu da 4 yaş böyüyəcək, bu da 4 yaş böyüyəcək. Yekunda 8 gələcəklər, 36 olacaq. İndi biz də düşünək ki, neçənin üzərinə 8 gələndə 36 eləyir. Çünki indiki yaşları cəmi bizə lazımdır. İndiki cəm neçədir ki? 4 ildən sonra böyük qardaş da 4 yaş böyüyəcək, kiçik qardaş da 4 yaş böyüyəcək. 8 gələcəklər, 36 eləyəcək. 36-dan da nə edərəm? 8-i çıxaram. 36-dan da 8-i çıxanda yerdə qalacaq 28. Deməli, indiki yaşlar cəmi 28-dir. 4 yaş bir uşağa görə, 4 yaş da bir uşağa görə. 8 gəlsəm, deməli 4 ildən sonra yaşlar cəmi 36 olacaq. Həll eləsəm, 2 dənə x var. Üstə gələk 6, bərabərdir 28-ə. Burada 2x yerində qalacaq. 6 üstə gəlmə olduğuna görə bərabərin sağına aparsam çıxmaya çevriləcək. Bərabərdir yazıram 28 çıxılsın 6. Burada olur 2x bərabərdir. 28-dən çıxacaqsınız 6-nı burada qalacaq 22. X də bərabər olacaq 11-ə. Yəni 22-ni gətirib bölməli 2-yə. 22-ni də 2-yə böləndə 11 elədi. Biz bunu tapdıq. Bizdən bəs nə soruşur? Bizdən isə deyir ki, böyük uşağın yaşını tapın. Biz böyük uşağa nə demişdik? X gələk 6 demişdik. X-i də 11 tapmışıq axı. Onda 11-in üzərinə 6-nı gələrik, böyük uşağın olacaq 17 yaşı. Cavabımız olacaq B variantı. Belə, bu məsələdən də danışmış olduq. İndi baxaq növbəti məsələlərimizə, görək bizdən nə istəyir. 6 nömrəlidə.
Deyir ki 6 nömrəlidə 161 dərəcəli bucağın tərəfləri arasında keçən şua onu biri digərinin 5-də 2 hissəsi olan 2 bucağa bölür. Kiçik bucağın dərəcə ölçüsünü tapın. Buraya yazırıq böyük bucaq, burada yazırıq kiçik bucaq. Nə hissəsini təşkil edir? 5-də 2. Mən elə böyüyə bu kəsirdə olan ədədləri yazaram. Böyüyə yazaram 5x, kiçiyə yazaram 2x. İndi bizə deyir ki, bəs bunların cəmi nəyə bərabərdir? 161 dərəcəli bucaqdır da. Çünki ikisinin cəmi 161-dir. 161 dərəcəli bucağı yazmalıyım. Toplasam bunları 5x ilə 2x eləcək 7x bərabərdir 161 dərəcəli bucağa. Ədədlə də hərf arasında heç bir işarə olmayanda bu nə başa düşürüldü? Vurma başa düşürüldü. Deməli 7-ni vurublar x-a, alıblar neçə? 161 alıblar burada. Onda x nəyə bərabərdir? 161-i bölməlisiniz 7-yə. X də bərabərdir 161-i 7-yə bölündə 23 eləyəcək. Bizdən nə soruşur? Kiçik bucağın dərəcə ölçüsünü tapın. Biz kiçik bucağa nə demişdik? Kiçik bucağa 2x demişdik. X-də 23 tapmışıq axı. Onda 2-ni vurarıq 23-ə. Bu deyiləcək 46 dərəcə. Cavab olacaq hansı? 46 dərəcəyə bərabərdir. Bu haqda danışdıq. Baxaq indi növbəti məsələmizə. Görək növbəti məsələdə bizə nə deyir. Baxırıq 7 nömrəliyə. 7-də nə deyir? Düzbucaqlının perimetri tərəfi 9 metr, daha doğrusu 9 desimetr olan kvadratın perimetrindən 12 cm çoxdur. Burada yəqin ki santimetr olmalıdır. Burada santimetr olmalıdır. 9 cm olan kvadratın perimetrindən 12 cm çoxdur. Perimetri 27 cm olan bərabər tərəfli üçbucağın tərəfləri həmin düzbucaqlının enindən 1 cm azdır. Həmin düzbucağın sahəsini hesablayın. Bax, bir dənə kvadratımız var. Bir dənə kvadrat haqqında danışır. Bu kvadrat haqqında danışanda nə deyir? Deyir ki, bunun tərəfi 9 cm olan kvadratın perimetrini, gəlin bax, baxaq, tərəfi 9-dur. Onda bunun perimetri neçədir? 9-u vurmalıyam 4-ə, kvadratın perimetrini tapanda bir tərəfin 4-ə vururam. Eləyir 36. 36 nədir? Bu kvadratın perimetridir. Deyir, düzbucağında perimetri. Bu kvadratın perimetrindən 12 cm çoxdur. Onda 36-nın üzərinə bu 12-ni gəlməliyəm. Nəyi tapmalıyam? Düzbucaqlının perimetrini tapmalıyım. Bu deyiləcək necə? 48. 48 nədir? Bu düzbucaqlının perimetridir. Deyir ki, çoxdur. Perimetri 27 cm olan bərabər tərəfli üçbucağın tərəfi həmin düzbucağın enindən 1 cm azdır. İndi bax, bir dənə düzbucağımız var. Çəkirik. Bir dənə də bərabər tərəfli üçbucağımız var. İndi bundan danışanda bizə nə deyir? Deyir ki, perimetri bu üçbucağın 27-dir və bərabər tərəflidir. Bərabər tərəflidirsə, üçü də bir-birinə bərabərdir. 27-ni onda 3-ə bölsəm, buralara düşəcək 9. Onda bu üçbucağın tərəfləri 9-dur da. Bərabər tərəflidir. 3-ə bölsəm, hər tərəf düşdü 9. Perimetri 27 cm olan bərabər tərəfli üçbucağın tərəfindən həmin düzbucağın enindən 1 cm azdır. Yəni 9 bunun enindən nədir? 1 cm azdır. 9 neçədən bir vayda azdır? Təbii ki 10-dan. Onda bunun eninə 10 yazıram. Bəs bu düzbucağının perimetri nəyə bərabər idi? 48-ə bərabər idi. Müəllim, düzbucağının perimetri olan 48-i necə alıblar? N-lə bu uzunluğu toplayıblar, vurublar 2-yə, alıblar 48. İndi mən mötərizənin cavabını bilmirəm. N-lə uzunluğun cəmini bilmirəm. Amma bilirəm ki 2-yə vuranda 48 eləyir. O zaman yazıram N, üstə gələk uzunluq bərabərdir. 48-i 2-yə bölməliyəm də. Çünki neçəni 2-yə vuranda 48 eləyər. 48-i 2-yə bölməliyəm. Görəm 24-dür. Deməli, N-lə uzunluğun cəmi nəyə bərabərdir? 24-ə bərabərdir buradan. Bəs biz də N-i bilirik axı. N neçəyə bərabərdir? 10-a bərabərdir. Götürərəm N-i silərəm buradan. Bax, N-i silirəm, yerinə qiymətini yazıram. 10-da axı. Onda uzunluq nəyə bərabərdir? Uzunluq bərabərdir. 24-dən 10-u çıxaram, 14 qalır. Deməli, bunun uzunluğu nəyə bərabərdir? 14-də. Düzbucağlığında tapdığı N-in uzunluğunu bizdən nə istəyir? Bu düzbucağlığının sayısını hesablayın. Sayısını da tapanda düzbucağlığın sayısı bərabərdir. N vurulsun uzunluğa. Bu deyiləcək 140. Cavabımız olacaq nəyə bərabərdir? 140-a bərabərdir. Düzgün cavab şəklində də B variantında verilmişdir. Belə, bu haqda danışmış olduq. İndi baxaq, növbəti məsələmizdə görək bizdən nə istəyir. Bunları təmizləyək. Baxaq. 8 nömrəliyə. 8-də bizə nə deyir? Nazilinin 5 ədəd 5 bucaqlı prizması və 4 ədəd 6 bucaqlı piramidası var. O bir fiqurların hər üzünə 5 şəkil yapışdırdı, 2 şəkil yapışdırdı və 6 şəkil artıq qaldı. Nazil şəklin birini 3 manat alıbsa cəmi nə qədər pulu çıxdı? Baxırıq, 5 bucaqlı prizmalardan danışır. Prizmalarda üst sayılarını tapanda
adların üzərinə 2 gəlirdi. Adlar da deyəndə oturacağın əmələ gətirdiyi fiquru nəzərdə tuturduq. 5 bucaqlısa üstünə 2 gələcək 7 olacaq. 4 bucaqlısa 4 üstə 2 gələcək 6 olacaq. 3 bucaqlıdırsa 3 üstə 2 gələcək 5 dənə 100 olacaq. 3 tapanda belə tapırdı. İndi 5 bucaqlıdır deyə üzərinə 2 gəlsən bunun olacaq 7 dənə üzü. Bir dənə 5 bucaqlının, demək 5 bucaqlı prizmanın 7 dənə üzü var. Bəs 5'inin nə qədər olacaq? 5 dənə də axı 5'i vurmalıyam 7'yə. 35 dənə üz burada oldu. Gəldi piramidalara. 4 ədəd 6 bucaqlı piramidası var. Deməli piramidalarda da üst sayı tapanda adın üzərinə 1 gəlirdi. 6 bucaqlı deyil, 6 üstə 1 7. Deməli bunun 7 dənə üzü olacaq. 4 dənə də axı. Onda 4'ü vuracağam 7'yə. Bu deyəcək 28 dənə üz. 28 dənə üz. İndi bunların hamısını toplasam nə qədər eləyəcək? Toplamalıyam bunu. 35'in üzərinə 28 gəlməli. Bu eləcə 63 dənə üz. Bu 63 dənə üzün hərəsinə 2 şəkil yapışdırıbsa cəmi neçə dənə şəkil eləyir? Onda 63'ü vurmalıyam 2'yə. Görə cəmi neçə dənə şəkil lazım olub da. 63'ü 2'yə vuranda 126 eləyəcək. 126 dənə şəkil üzə getdi. Axı 6'sı da artıq qalıb. Buna da pul verib də. Üstünə də 6'ını gəlməliyəm. Üstünə 6 gəlsən bu da eləcək 132. Deməli bunun 132 dənə şəkli var imiş. Birində 3 manat alıb bax, onda 132'ni vurmalıyıq 3'ə. 132'ni də vuranda 3'ə bu deyəcək 394 manat pul. Deməli nə qədər pulu çıxıb? 396 manat daha doğrusu. Bunu vuranda 306 bura 6 yazmalıyıq. 396 manat pulu çıxmışdır. Belə, bu da oldu məsələmizin həlli. Bu şəkildə danışdıq. İndi baxaq, növbəti məsələmizdə görək bizə nə deyir bu. Baxırıq 9 nömrəli məsələdə. 9'da bizə nə deyir? Təndirdə 964 çörək bişirildi. Satılan çörəklərin sayı qalanların sayından 340 ədəd çox. Qurudulanların sayı isə qalanların sayından 108 ədəd azdır. Bişirilən çörəklərin neçəsi satılmışdır? Baxın, indi gəlin hər birisini yazaq. Bax, nələrə bölünür çörəklər? Bax, satılanlar var. Buraya yazıram. Satılan. Satılanlardan sonra burada qalanlardan danışır. Yazıram bura. Qalanlar. Bir də qurudulanlar. Bunlardan ibarətdir də. İndi bax, deyir ki, satılan çörəklərin sayı qalanların sayından 340 ədəd çoxdur. Qalanların sayını bilmirəm. Deyirəm x. Satılan nədir bundan? 340 ədəd çoxdur. Yazıram 340. Qurudulanların sayı isə qalanların sayından 108 ədəd azdır. Yəni qalanlar x-dir. X-dən 108 azsa 108 çıxmalıyım. Və cəmi nə qədər çörək var? Cəmi də 964 dənə çörək var. Neçə dənə x yazmışam? 3 dənə x yazmışam. 340 var, bir də çıxılsın 108 var. Mən elə burada 340'dan çıxaram elə buradakı 108'i. 108'i çıxsa, yerdə qalacaq 232. Üstə gələcəm 232. 232 hardan gəldi? 340'dan 108'i çıxdı. Bərabərdir. 964. Burada olacaq 3x bərabərdir. İndi nə etməliyəm? Bu 232'ni sağa aparsam çıxma olacaq. 964'dən çıxmalıyım. 964'dən də 232'ni çıxanda 732 qalacaq. X nəyə bərabər olacaq? 732'ni gətirib bölməliyim 3'ə. Bu eləcək 244. Biz x'i tapdıq. Bəs bizdən nə soruşur sonunda? Bizdə isə deyir ki, bişirilən çörəklərin neçəsi satılmışdır. Satılana demişdi axı x gələ 340, x-də 244 tapmışam. Onda 244'ün də üzərinə gəlməliyəm 340'a. Bu olacaq düzgün cavabımız. Bu da olacaq 500, demək 4 qalacaq burada 8, 5. 584 dənəsi satılmışdır. Düzgün cavabımız oldu. B variantı. Belə, bu sualdan da danışmış olduq. İndi baxaq, növbəti məsələmizdə görək bizdən nə istəyir. Baxırıq 10 nömrəliyə çərpələn gücün 754 metr ip lazım idi. Mən dostumdan 78 metr az ip gətirdim. Çərpələnci düzəltdikdən sonra 22 metr ip artıq qaldı. Dostum nə qədər ip gətirdi? Baxırıq ki, çərpələn gücün 754 metr ip lazım imiş. Mən gətirmişəm 78 metr az, bir də dostum gətirib. Bax, yazıram mən. Bir də dostum, yəni ip gətirən 2 nəfər adam var da. Mən, bir də dostum. Mən dostumdan 78 metr az ip gətirmişəm. Mənim nə qədər gətirdiyim məlum deyil. X deyirəm. Dostum deməli məndən 78 metr çox gətirib də. Mən az gətirmişəmsə, deməli o çox gətirib də. Və cəmi nə qədər ip gətirilib? 754 çərpərək düzəldiblər. 22 də artıq qalıb. Ümumi ip budur da. Onda 754 ilə bu 22'ni toplamalıyım. 22 də axı bu ipin tərkib hissəsidir.
Nə olsun ki 754 gedib buna çərpələncək. Yerdə qalıb 22. Bizim gətirdiyimiz ipdən qalıb da 22. X-ləri toplasam 2x üstə gələ 78 bərabərdir. Cəmi tapsam burada 754 ilə 22-ni cəmləsəm bu da eləyəcək 776. Onda burada 2x bərabər olacaq. 78 aparıb 776-dan çıxsaz 698 qalmış olacaq. X də bərabərdir. 698 2-yə bölsəz 349 eləyəcək. Və deyir ki, dostum nə qədər ip gətirdi? Biz də dostumuzun gətirdiyinə x ilə 78 demişdik. Deməli 349-un üzərinə bu 78-i burada gəlməliyim. 78-i gəlsə bu da eləyəcək 427 metr ip. Dostum nə qədər gətirib? 427 metr ip gətirmişdir. Videonu bəyənmək, kanala abunə olmaq, yadımızdan çıxması, rəydə yazsaq nə gözəl, nə qəşəng.